Tamam. Ben Arzu Yaşar kızım. Bugün sizinle Risadris Merkezi'nden bir dergi kitap açım. Risadris Merkezi'nin İmerli, İktidar Sinemeliler için Oraya kitabından Kalklı Bölme. Baxaq buradan, tapşırıqlardan halledək. Herkese uğurlar arzu edirəm. İnşallah çalışacağım videolarımızın devamı olsun. Birinci tapşırıqla başlayaq. Deməli, kitabda sayfa nömrə neçədir deyim sizə. Burada göstərilmiş. Səhvələrəm 17 qeyd olmuş. Dəqiq baxım. Aha, qalxılı bölmə sayfa 17-də başlayır. Birinci sual. Bölünən 158 natamam qismət aldı. Qalıq 8 olarsa bizden soruşur ki, böləni tapın. Deməli, biz bilirik ki, bu şəkildə yazaq. Bölünsün, bölən bərabərdir natamam qismət və cavab qalıq alınır. Böləni tapmaq üçün, yəni misalımız bu şəkildədir. 158-i bölən neçədir bilmirik. Natamam qismət 6, qalığımız isə 8-dir. Bu tapşırığı həll etmək üçün, böləni tapmaq üçün bölünəndən qalığı çıxırıq. 158-dən 8-i çıxıb aldığımız cavabı natamam qismətə bölürük. Yəni 150 bölünsün 6, bu da bizə verir 25. Birinci testimizin düzgün cavabı oldu. C variantı. İkinci test. Abel 9 qalıqlı bölmədə alınabilən qalıqların cəmini tapın. Biz bilirik ki, qalıq həmişə böləndən, yəni 9'dan kiçik olmalıdır. Bu şəkildə yazaq. Bölən, qalıq. Qalıq həmişə böləndən kiçik olmalıdır. Yəni 9'dan kiçik bu 1 ola bilər, 2, 3, 4, 5, 6, 7 və 8 ola bilər. Bizim səmərəli üsulla hesab dərsində belə bir qaydamız var. Bunların cəmini istəyir. Yəni oturub bunları bir-bir düzü toplaya da bilərik. Bu çox çətin bir hesab deyil. Amma çox ədəd olsaydı burada zamanımız gedərdi. Bəs onda necə edirik? Birinci və sonuncu ədədi topluyuruq. 1 və 8-i topluyuruq. Vururuq saya. Yəni neçə ədəd var burada? 1, 2, 3, 4, 5, 6, 7, 8. Bölürük 2-yə. 9'u 8'e vursak 72, 72'ni 2'ye bölsem düzgün cevap 36. Qayda çətin gəlirsə, yenə deyirəm, prosedə 8 dənə ədədi toplaya da bilərdiniz. Üçüncü suala gələk. 17'ye bölməməlində natamam qismətin 3 olduğu məlumdur. Bölünənin ala biləcəyi ən böyük qiyməti tapın. Bölünəni bilmirik. Bölən 17'dir. Natamam qismət 3'dür. Bizə deyir ki, bölünənin ala biləcəyi ən böyük qiymət. Yadınızda qalsın. Bölünənin ala biləcəyi ən böyük qiymət üçün də qalıq da ən böyük olmalıdır. 17'ye bölərkən, bayaq belə bir qayda yazdım. Yəni, qalıq. 17'den kiçik, 1'den başlayarak 16'ya kadar bütün ədədlər ola bilər. Düzdür mü? Bizə deyir ən böyük qiymət. Ona görə qalığa ən çoxu veririk. Bölünəni də tapmaq üçün bölən vurulur. Tamam, qismətə və üzərinə qalıq əlavə olunur. Cavab olacaq 67. Yəni 3-cü testimizin düzgün cavabı B variantı. Əgər burada ən böyük yox, ən kiçik sözü olsaydı qalığa 1 yazıb hesab aparardıq. Dördüncü sual ədədi 40'a bölsək qalıqda 19 alınır. Bu ədədi 5'e bölsək qalıqda neçə alınır? Ən rahatı hər hansı bir ədəd götürək, 40'a bölək və qalıq tutaq ki alınsın 19. Natamam qismət ürəyiniz nə istəyir yaza bilərsiniz. Məsələn, mən 1 yazdım. 2 yazın, 3 yazın, fərqi yoxdur. Deməli, bizim bölünən neçədir? Dedik, bölünən tapın, bölünən natamam qismət üzərinə qalıq əlavə olunur. 59. İndi bu 59'u 5'e bölsəydik, qalıq neçə olardı? Qalıq 4. D variantı. Belə bir şey deyim. Burada fərqi yoxdur. Mən 1 yazdım. Siz 2, 3, 4 hər hansı bir ədəd yazıb hesab aparsanız yenə də cavab eyni alınacaq. Çünki söhbət qalıqdan gedir. Natamam qismət haqda burada heç bir fikir yoxdur. 4.000
1444 böl 11 əməlində qalıqla natamam qismətin cəmini tapın. İndi deyəcəksiniz ki, nədir ki, sadə bir dənə tapşırıqdır. Bu cür tapşırıqlar həm MİQ-də, həm sertifikasiyada çox çıxır qarşımıza və səbəbi nədir? Orada tələskənlikdən mi deyək, imtihan həyəcanından deyək, sıfırın birini unudur. Necə? Deməli, 44-ü 11-ə böldük 4 dəfə, yəni adi çubuqlu bölmə aparırıq. Burada sıfır yazmıram, çünki bu bizi çaşdıracaq. Yəni 44 çıx 44 bu şəkildə. 4-ü düşürdü aşağı. İndi sizə bir şey deyim. Baxın, 4 11-ə bölünmür deyə bura bir sıfır əlavə edirik. Sonra 44-ü düşürdük. Digər 4-ü düşürdürük. 44-ün çarşısında 11 4 dəfə. Düzdür? Yəni cavab oldu 400 4. Burada sualda deyir ki, qalıqla natamam qismətin, qalıqla natamam qismət, natamam qismət alınmır axı. Çox maraqlıdır, yəqin orada şərtdə diqqətsizlik olub. 4444 11-ə tam bölünür. Qismət də alınır 404. Yəni qalıq 0, belə deyək. Ona görə də natamam qismətin cəmi, qalıqla natamam qismətin cəmi 404 cavabımız. Ama yine diyorum, qalıqlı bölmə deyil, tam bölünür. Ola bilər ki, şərtdə biraz diqqətsizlik olub. Altıncı suala baxaq. MİQ-in sertifikasiyanın göz bəbəyidir bu suallar. Liseylərə qəbulunda həmçinin. A, B, S, 0, 0, A, B, S, 1. Bunu bölürük A, B, S-yə. Mənim sizə məsləhətim, həmişə öz müdavimlərimə də deyirəm. ABC-yə ürəyiniz istəyən rəqəmi verə bilərsiniz. Məsələn, A1 olsun, B2, C3. Gözsüz yazdım. Yəni, harda A, B, S özümdən A'ya 1, B'ye 2, S'ye 3 rəqəm yazdım. Bu şəkildə alındı. İndi yenidən yazın. Bölürük 123'ü. Baxın, görün necə bölürük. Diqqətli olun. 1'in çərçivəsində 123 yoxdur. 12'nin çərçivəsində 123 yoxdur. 123'ün çərçivəsində 123 bir dəfədir. 123'dən 123 0. Sıfırı düşürtdüm. Bak, bu sıfırdan söhbət gedir. Sıfır 123'e bölünmədiyi üçün sıfır. Digər sıfırı da düşürtdüm. Yenə sıfır 123'e bölünmür. Biri düşürdürəm. Bir 123'e bölünmür. İkini düşürtdüm aşağı. İki 123'e bölünmür. Üçü düşürtdüm aşağı. Artıq burada 123 alınıb. 123, 123'e bölünür. Bir dəfədir. Bir dəfədir. Yenə də çıxdıq 0. Yuxarıdan yenə 1-i düşürdük. 1 123-ə bölünmədiyi üçün bura 0 əlavə etdik. Yəni bizim bu misalımızda natamam qismət və qalıq. Natamam qismət oldu 1 milyon 10. Qalığımız oldu 1. Və bunları toplasaq, bu ikisinin cəmini istəyir, olacaq 1 milyon 11, yəni Y variantı. Bu tapşırığın verilmə səbəbi nədir? Çox vaxt sondakı sıfır unudulur. Diqqətli olun. Mən yuxarıdan bu biri aşağı düşürtdüm. Çünki bir 123-ə bölünmür deyə gözünüz yerinə sıfır yazdım. Bu sıfıra diqqətli olun. Niyə deyirəm? Sadə görünsə də bəzən bu cür tapşırıqlarda diqqətsizlik edirik. Yedinci sual. Ədədi 15-ə böldükdə natamam qismət 100 qalıqsa mümkün qalxan ən böyüğüdür. Deməli, hər hansı bir ədəddir. 15-ə bölünüb natamam qismət 100-dür. Qalıqsa mümkün qalxan ən böyüğüdür. Yəni, bölən 15-dirsə, 15-dən kiçik olur. Yəni, qalıq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 ola bilər. Qalıqların ən böyüğü bu sırada onda neçə olur? 14. Bayaq dedim ki, bölünəni tapmaq üçün bölən natamam qismətə vurulub, üzərinə qalıq əlavə olunur. Bu da olacaq 1514. Yəni, düzgün cavab C variantı. 8-ci sual. 7-yə böldükdə qalıq və qismətə eyni olan əzlərin cəmi neçədir? Nə demək? Hər hansı bir ədəddir 7-yə bölünüb. Biz bilirik ki, 7-yə bölərkən ala biləcəyimiz qalıqlar ya 1-dir, ya 2, ya 3, ya 4, ya 5, ya 6. Niyə? Çünki bayaq dedim ki, qalıq həmişə böləndən kiçik olmalıdır. Bizə də deyir ki, qalıq və qismət eyni olsun. Yəni, tutaq ki, natamam qismət 1-dirsə, qalıq da 1 olsun. Və ya natamam qismət 2-dirsə, qalıq da 2 olsun. Və ya natamam qismət 3-dürsə qalıq da 3 olsun, 4-dürsə qalıq da 4 olsun.
Natamam qismət əgər 5 olarsa, qalıq da 5 və ən sonuncu da natamam qismət 6-dırsa, qalıq da 6 olsun. İndi qiyamət ədədləri tapaq. Bölünəni necə tapırdıq? 7-ni 1-ə vurub, üzərinə 1 əlavə edirik. 7-ni 2-yə vurub, üzərinə 2 əlavə edirik. 7-ni 3-ə vurub, 3 əlavə edirik. 4-ə vurub, 4 əlavə edirik. 2, 5-ə vurub, 5 əlavə edirik. Və 6-ya vurub, 6 əlavə edirik. Bu da olur 48. İndi bu ədədləri toplayaq. Yəni 8, 16, 24, 32, 40 və 48 toplasaq. Cavab olur 168 variantı. Kim verdisə, bu cür tapşırıqlarda, məsələn, 7-yə böldükdə qalıq və qismətə eyni olan ədəd deyəndə 7-dən bir vahid böyük. 8-in misilləridir. 8, 16, 24, 32, 40, 48. Yəni, mən əzbəri sevmirəm deyə sizə əsas qaydanı başa salmağa çalışıram ki, əzbər şəkildə yadınızdan çıxan bir şey unudularsa, bəs mən onu necə tez tapa bilərəm bu şəkildə? Məsələn, mən 5-ə böldükdə qalıq və qismətə eyni olan ədəd, deməli 5-dən bir vahid böyük olan 6-nın misilləri. Amma yenə də bunu bu şəkildə yazmağınız məsləhətdir. Niyə? Çünki məsələn, burada 7 yox, 5 desəydi, 5-ə böldükdə artıq siz bilməli idiniz ki, qalıq 1 ola bilər, 2 ola bilər, 3, 4. Düzdürmü? 5-dən bir vahid böyük olan ədəd hansıdır? 6. 6-nın misilləri 6, 12, 18, 24. Bitdi. Yəni qısa yolu bunu da yadınızda saxlaya Keçək 9-cu suala. Ədədi 57-yə bölükdə alınabiləcək qalxan sayı neçədir? Əlbəttə ki, 57-dən kiçik neçə dənə ədəd var? 1-dən başlayacaq, 56-da bitəcək. Yəni, qalıqların sayı olur 56. 10-cu suala gəldik. 25-dən 75-ə kimi 9-a bölündükdə qalxdı və qisməti eyni ədəd alınan bütün ədədlərin cəmi 19-a bölsük qalıqda neçə olar? Bayaq dediyim kimi eyni sözü var. 9-a böldükdə qalıqda və qismətdə eyni ədəd alınan ədəd, eyni ədəd. Bu 9-dan bir vahid böyük. Deməli 10-dur və 10-un misilləri 10, 20, 30, 40, 50, 60, 70, 80 bu şəkildə gedirik. Düzdür? İndi baxın. 25-dən 75-ə 10 yoxdur, 20 yoxdur, burada da 80 yoxdur. Deməli, burada alınan ədədlər hansı oldu? 30, 40, 50, 60 və 70. Toplasaq 100, 100, 200. Bu da alındı bizdə 250. Deməli, indi bizdən soruşur ki, həmin bu ədədi bölsək 19-a, qalıq neçə olar? Biz əgər burada alınacaq 25 bir dəfə, gəl bölək, yaxşı, bölək 19-a, bir dəfə, 19, 60, 60-dan 9, 3 dəfə, 57, qalıq neçə oldu? 3, D variantı. 10-cu sualımızın cavabı oldu, D variantı. Ya da ki, bunları tapmaq, bir-bir yazmaq lazım olsaydı, yenə yazacaqdı 9-a böldükdə 1 qalıq 1, 9-a böldükdə 2 qalıq 2, 9-a böldükdə 3 qalıq 3 bu şəkildə gələcəkdir və 9-a böldükdə 8 qalıq 8 bu şəkildə yazıb yenə də görəcəksiniz ki, onun 9-dan bir vahid böyük. Burada nə zaman bu qayda olur? Eyni sözü olduqda qalıq və qismətdə eyni sözü olduqda 9-da həmin verilən böləndən bir vahid böyüyün misilləri 10, 20, 30, 40, 50, 60, 70 və gələcəkdir burada olur 80. Edirəm. Şərtli 25-dən 75-ə dediyinə görə bunları silirik. Qalır 30, 40, 50, 60, 70. 11-ci sual. Leyla Nərgizdən 25 yaş böyükdür. Leyla böyükdür Nərgizdən. Mən həmişə kiçiyi x-ına götürən insanam. Nərgiz deməli Leyla olacaq. X üstə gəl 25 deyir. Leylanın yaşını Nərgizin yaşına bölsək. Yəni x üstə gəl 25-i. Nərgizin yaşına bölsək, natamam qisməti ki, qalıq 5 alınır və qaydada nə dedim sizə? Bölünəni tapmaq üçün, yəni bunu tapmaq üçün natamam qisməti bölənə vururuq. 2 x üzərinə də qalıq əlavə edirik və tənliyə alınır. Tənlikdə x-lar bir tərəfə keçirilir, yəni bu x-i bu tərəfə keçirdirəm, 5-i də digər tərəfə. 2x çıx 2x, bu da 25 çıx 5 alınır, x bərabərdir
20. Deməli, Nərgizin 20 yaşı var. Leyla'nın 20 üstə gəl 25, 45 yaşı var. Bizdən kimi soruşur, Leyla neçə yaşındadır? Cavab olur 45 Y variantı. Çox asan. Tənlik qurmaqla məsələ həlli, yaş məsələsi, qalıqlı bölmə. Əla. 3 mövzuya aid bir sual. 12-ci sual, ədədi 60-a bölsək qalıqda 27 alınır. Bu ədədi 10-a bölsək qalıqda neçə alınır? Bayaq dediyim kimi, hər hansı bir ədəd götürüb 60-a bölək. Məsəl üçün, natamam qismət deyirəm ki, 1-dir. Siz ürəyiniz istəyir 2, 3, 5 ilə hesab apara bilərsiniz. Deməli, bu ədəd neçədir? 87. Həmin 87-i 10-a bölsək, qalıq olacaq 7. Yəni, düzgün cavab D variantı. 13-ə gələk. Bölən 11, natamam qismət 8, qalıq 7 dolarsa bölünən, hələ bunu tapmaq. Deməli, bölən 8-dir, bölən 11-dir. Natamam qismət 8, qalıq da 7. Əvvəlcə bölünəni necə tapırdıq? Natamam qisməti vururuq bölənin üzərinə, qalıq əlavə edirik. 88 üzərinə 7, bu bizə verir 95. Deməli, bu bölünən ən böyük iki rəqəmli ədəddən. Ən böyük iki rəqəmli ədədimiz də neçədir? 99. Neçə vahid azdır? 99, 95. Cavab olur D variantı 4. 14-cü suala baxaq. Bölən 13, natamam qismət aldı. Qalıq 5 olarsa bölünən, yəni əvvəlcə bölünəni tapaq. 6 qalıq 5. Necə tapırıq? Bölünəni tapmaq üçün bölənin natamam qismətə vururuq. 13 vur 6 üzərinə də qalığı əlavə edirik. Deməli, 13-ü 6-ya vursaq 78 üzərinə də 5 əlavə etsək, bu bizə verir 83. Deyir bu 83 rəqəmləri müxtəlif ən kiçik 3 rəqəmli ədəd, yəni 102-dən neçə vahid azdır? Bunu da tapmaq üçün 102-dən çıxırıq 83-ü, cavab olur 19, yəni C variantı. 15-ci testə gələk. 12 bölükdə qalıqda və qismətdə eyni ədəd alınır. Bütün ədədlərin ən böyüyü neçədir? 12-yə böldükdə ən böyük qalıq neçə ola bilər? 11. Deməli, eyni sözünə görə qalığa da 11 yazıram. Qismətə də 11. Bölünəni necə tapırıq? 12-yi 11-ə vururuq. Üzərinə 11 əlavə edirik. Cavab olur 143. Düzdür, bir çox müəlliflər bu cür tapşırıqlarda qaydalar verir. 12-nin kvadratından bir vahid kiçikdir falan. Deyirəm, mən əzbərçi tərəfi deyiləm deyə. Siz bu tapşırıq, bu cür misallar, bu cür testlər qarşınıza çıxanda onu riyazi qaydada necə tapa bilərsiniz, mən o üsulları verirəm. Daha sonra Aliyə Səiddən 30 yaş böyükdür. Deməli, böyük olan Aliyədir. Kiçik olan kimdir bizdə? Səid. Səidə x götürdük. Aliyə x üstə gəl 30. Aliyənin yaşını, yəni x üstə gəl 30-u Səidin yaşına x-a bölsək, natamam qisməti ki, qalıq 6 alınır. Bayaq dedim, təkrar edirəm. Bölünəni tapmaq üçün, yəni Aliyənin yaşını tapmaq üçün natamam qisməti qalığa natamam qisməti böləni vurub üzərinə qalıq əlavə edirik. Tənliyi həll edək. X bir tərəfə, 6 digər tərəfə keçir. 30 çıx 6 bərabərdir. 2x çıx 2x. X də bərabərdir. 24. Səidin 24 yaşı var. Aliyə 24 üstə gəl 30. 54 yaşı var. Bizdən Aliyə neçə yaşındadır deyir. Düzgün cavab C variantı. Rahat və asandır. 17-ci sual. 2 ədədin cəmi 30-dur. Böyük ədədi, kiçik ədədi. Bölsək natamam qisməti 1, qalıq da 6 alınır. Bu ədədlərin hasili neçədir? 2 ədədin cəmi 30-dur. Yəni, ədədlərdən biri x-dirsa, digəri 30 çıx x-dir. Düzdür mü? Məsələn, bax, ədədlərdən biri 12-dirsə, digər ədədi necə tapacağım? 30 çıx 12, deməli o bir ədəd 18-dir. Düzdür. Yəni, 2 ədədin cəmi 30-dur. Birini x götürürəm də, o 5-ini tapmaq üçün 30-dan x çıxacağım. Yenə qaydada. 30 çıx x-i tap ədədlərdən böyük ədədi, kiçik ədədi x-a bölsək, kiçik ədədi həmişə dediyim kimi, məndə qaydadır, mən həmişə kiçiyi x götürürəm. Natamam qismət 1, qalıq 6 alınır. İndi tənliyi həll edək. 30 çıx x bərabərdir.
Yine de bölünəni tapmaq üçün böləni vururuq. Na tamam qismətə biri kız, yəni profil kız və gəl altı. İndi bir tərəfə keçirdək. Deməli, çıx x bu tərəfə gəlir. 6 da digər tərəfə gedir. 30 çıx 6. Buradan alınır ki, x bərabərdir 24, x bərabərdir 12. Ha, bunu təsadüfən demişdim. Ama doğrudan da alındı. 30 çıx 12, 18. Bu ədədlərin hasili neçədir? 12 vur 18. 12 vur 18. Bizdən soruşur bu ədədlərin hasili neçədir? Cavab olur 216 A variantı. Daha sonra 18-ci suala baxırıq. Ədədin fərqi 46-dır. Yenə ədədlərimizdən biri x-dirsə, baxın, fərq deyir. Tez düşünürəm ki, ədədlərdən biri 20-dirsə, o birsə ədədi tapmaq üçün deyir ki, ədədin fərqi 46-dır. Düzdür mü? Deməli, 46-nın üzərinə 20 gəlməliyəm ki, deməli o biri 66-dır. Düzdür mü? Yəni, ədədlərindən biri x olarsa, o biri olacaq 46 üstə gəlir. İndi deyəcəksiniz ki, mənim, niyə fərq deyirsiniz toplama yazsınız? Ben bunu sizə bir sadə bir misalla göstərdim. Əgər tutaq ki, ədədlərdən biri 10 olsaydı, düzdür mü bax, 2 dənə ədəddir. Bərabərdir 46. Düzdür. Kiçik ədəd məcbur burada, məsələn, böyük, mən 10 deyə bilmərəm axı böyük ədəddir. Ondan neçə çıxsam 46 olar. Deməli bu kiçik ədəd məsələn 10-dursa böyük ədəd tapmaq üçün 46 üstə 10 gəlirəm, deyərəm 56. Başa düşdünüz? Niyə 46 üstə gəlir x yazmışam? Bir də həmişə kiçik ədədi x-dən götürmək sizə qazandıracaq, vaxt qazandıracaq. İndi davam edək. Deməli 46 üstə gəlir yenə də böyük ədədir. Yəni 46 üstə gəlir x-ı. Bölsək kiçik ədədə 12 qalıq 2. Deməli, 46 üstü bölünəni tapmaq üçün 12 vur x üzərinə 2 əlavə edirik. Bir tərəfə yapsa 12x'dan x çıxırıq, 46'dan da 2 çıxırıq. 11x bərabərdir 4, 4x bərabərdir 4. Deməli, ədədlərdən biri 4'dür, o biri 46 üstü gəl 4, 50. Bu ədədlərin cəmini tapın. Yəni 4 və 50'nin cəmi də bizə verir. 54 D variantı 18-ci test. 19. Hasilin 4'e bölünməsindən alınan qalıq neçədir? Bu cür tapşırıqlarda, bu cür tapşırıqlarda qayda bilər. Məsələn, burada baxan kimi bilinir ki, cavab sıfırdır. Onu necə biləcəksiniz yaxşı qalığın olmadığını? Baxın, bizim belə bir qaydamız var ki, hasildə vuruqlardan hər hansı biri verilən ədədə bölünürsə, deməli, hasil həmin ədədə bölünür. Bizə baxan kimi görürük ki, 8888 zaten özü 4-ə bölünür. Deməli, 7777-yi 8888-ə vurub alacağımız hasil də 4-ə rahat bölünür və qalıq qalınır. Ona görə düzgün cavab Y variantı. 20-ci testdə də eyni bu qayda. Deyir ki, 15 vur 24 vur 60 vur 91 hasilini 7-yə bölməsindən alınan qalıq neçədir? Qalıq qalmaz. Nəyə görə? Çünki verilən ədədlərdən 91 verilən vuruqlardan heç olmaya biri 7-yə bölünür mü? Bölünür. 91 7-yə bölünürsə, deməli alınan cavab da 7-yə bölünəcək. Ona görə qalıq qalmayacaq. Cavab olacaq C variantı. 21-ci testə baxaq. A ədədini 26-ya böldükdə, A ədədini 26-ya böldükdə natamam qismət B qalıq 18 alınır. A ədədini 13-ə böldükdə natamam qisməti neçə alınacaq? Mən bu cür tapşırıqları sizə rahat bir yolunu deyim. Mən həmişə özümdən buradakı hərflərə ədədlər verirəm. Məsələn, B-yə verirəm 1. Yazıram, B bərabərdir 1. 2, 3, 5, 10. Ürəyiniz neçə istəyir? Hesab apara bilərsiniz. Mən kiçik rəqəmlər verməkdə səbəbim odur ki, kiçik ədədlər alınır, hesab da tez olur. A bölü 26 bərabərdir 1 qalıq 18. Deməli, bunu necə tapırdıq? 26-yı 1-ə vurub üzərinə 18 əlavə edirik. A-nı tapmaq üçün 26 vurur 1 üzerine 18 əlavə edirik. Buradan alınır 44. İndi deyir ki, bu A ədədini 13-ə bölsək. Yəni A ədədini 13-ə bölək. 44-ü bölək 13-ə. 44-ü 13-ə bölsək, bu bizə verir 3, 39. 44-dən də 39 çıxsa qalıq 5. Düzdür mü? İndi nə soruşur?
Natamam qismət neçə alınacaq? Natamam qismət bizdə alındı. Natamam qismət bizdə alındı 3. Amma biz bu tapşırığı həll etmək üçün B-yə neçə vermişdik? 1. İndi gedib cavablarda yoxlayaq görək harda 3 cavab alınır. B-yə 1 vermişik. 2 vur 1 üstə gəl 1. Cavab 3 elə A variantı. 2 vur 1 çıx 1. 1. 2 vur 1 üstə gəl 2. Cavab 4. Görürsünüz, bunlar alınmır. Bizə 3 cavabı lazımdır. Sonra 2 vur 1 çıx 2. 0. 2 vur 1 2. Deməli burada biz 3 cavabını axtarırıq. Ona görə də cavab olur A variantı. Buna elə bir neçə test var. Əl oldu. Hər 22, 23, 24-də diqqətlə qulaq asın, başa düşəcəksiniz. Bəlkə də belə qəliz gəldi, amma ən sadə izahı budur. A ədədini 48-ə böldükdə natamam qismət B qalıq 36 alınır. Yenə deyirəm, məsələn bu dəfə B-yə 2 verək özümüzdə tərkli olsun deyə. A böl 48 bərabərdir 2 qalıq 36. Düzdür mü? A-nı necə tapırıq? A-nı toplamaq üçün 48-i vururuq 2-yə. 48-i 2-yə vursaq 8 vur 2 96 üzerine de əlavə edirik 36'ını. Deməli A ədədi neçə alındı? 132. Deyir, bu ədədini 16'ya bölürük. 132'ni bölürük 16'ya. Bu da olacaq 8 dəfə. Qalıq da olacaq 4. Düzdür mü? Qalıq 4. İndi bizə nə soruşur? Bizə deyir ki, natamam qismətdə neçə olacaq? Natamam qismət bizdə neçə alındı? Natamam qismət bizdə alındı 8. Natamam qismət bizdə alındı 8. B-yə neçə vermişdik? 2 vermişdik. İndi hesablayaq. 3 vur 2 üstə gəl 1. 7 bu deyil. 3 vur 2 çıx 1. 4 olmadı. 3 vur 2 üstə gəl 2. 3 vur 2 6 üstə 2. Cavab 8. C variantı. Hangi? Çünki bir 8 cavabını axtarırıq. Dedim ikinci testdə düzgün cavab oldu. C variantı. 23. A ədədini 42-yə böldükdə natamam qismət B qalıq 24 alınır. Yenə B-yə bu dəfə ürəyimiz istəyir. 1 yenə verək. Çünki deyirəm, onsuz böyük ədədlərdir. Biz rəqəmi böyütdükcə böyük ədədlər alınır. 42-ni 1-ə vurub üzərinə də 24 əlavə edirik. A alındı 66. A ədədini 21-ə böldük. 66-nı bölürük 21-ə. Cavab olacaq 3, 63, qalıq 3. Düzdür. Yenə bizdən natamam qismət soruşur. Yəni biz B-yə 1 verərək, B-yə 1 verərək natamam qismət 3 axtarırıq. Düzgün cavab olacaq. Bir axtarsaq Y variantı 2 vur 1 üstə gəl 1. 3. 23-cü testdə. 24. A ədədini 22-yə böldükdə B qalıq 12 alınır. Yenə B-yə bu dəfə 2 verək istəyirsinizsə, fərqi yoxdur. A böl 22 bərabərdir 2 qalıq 12. 22-ni 2-yə vurub üzərinə 12 əlavə etsək 44, 56. İndi deyir ki, A ədədini 11-ə bölükdür. Yəni 56-nı 11-ə bölsək 5 qalıq 1. Alınan qismət və qalığın cəmi. Qismət 5-dir, qalıq 1-dir. Bunların da cəmi bizə verir 6. Yəni mən B-yə 2 verərək 6 cavab axtarıram. Çünki qismət və qalığın cəmi deyir. O zaman burada düzgün cavabımız olacaq. 2 vur 2 üstə gəl 2 C variantı. Çünki B-yə 2 versək 2 vur 2 üstə gəl 2. Doğrudan da 6 alınır. Düzgün cavab 24-cü testdə C variantı. Sizə uğurlar arzu edirəm. Bizim deməli burada 75 testimiz var. 24-ünü izah etdim. Növbəti dərslərdə də inşallah zamanım vaxtım olduqca yerdə qalan testləri çalışacağım ki, həll edim və YouTube kanalımıza gelin. Hər birinizə uğurlar arzu edirəm. İnşallah növbəti izahlarda görüşərik.